Yolu necə keçməyimiz heç kimə sird deyil. Fiyada keçidi başımızın üzərində özümüz isə altından böyük bir yolu hər an təhlükəli duruma düşmə ilə keçirik. Sözsüz ki, salamat keçə bilsək, məsələyə ötəri yanaşmadıq. 3 telekörpümüz olacaq. Azərbaycan, Almaniya və Türkiyə təcrübəsi görək bizi hansı nəticəni çıxarmağa imkan verir. Salamələkə. Bax Çeşit yol var. Nəyə görə bu yoldan keçirəm? Öyrəşmədin qayğı. Gündəlik keçdiyim yoldur. Öyrəşmişəm. Və qorxmısan ki, sənin başın gərir? Yox, yox. Qismətində ölmək yoxsa, deməli qorxmıyasam, ölməyəcəm. Bu piyada keçidi. Bu da piyada. Hər dəfə fikirləşirəm ki, bunu kimin üçün tikiblər? Biz piyadalar üçün. Və sonunda niyə burdan keçirəm? Yolu keçərək həyatını yarımçıq qoyan bu insanlara qarşı xarici ölkələrdə xüsusi qaydalar tətbiq edilir. Sürətli magistrallarda, şəhər daxili yollarda dəmir və plastik araşəsmələr, yaşılıq zolaqları salınıb ki, bu da insan ölümünün qarşısını almağa kömək edir. Elə Almaniya və Türkiyədə olduğu kimi. Yolların ortasındakı zolaqda adətən kol bitkiləri əkilr. Çox hündürə qalxmamalıdır, aşağı tərəfdən sıx olmalıdır. Bu yolların üstündəki yaşıl zolağın funksiyalarını özündə cəmləməsindən ötrüdür. Belə ki, yaşıl zolaq ətrafa yayılan səsli azaltmalıdır, qarşıdan gələn avtomobillərin işığının qarşısını kəsməlidir. Bir dəçi yaşlılıqla təbiətə sevgini tərənnüm eləyir. Türkiyədə istər kiçik, istərsədə nisbətən böyük magistral yollarda piyadaların bir tərəfdən digər tərəfə keçidici üçün bax belə yerüstü körpülərdən və işıq forlardan istifadə olunur. Belə körpülərə deməyolar ki, addımbaşı rast gəlinir və qeyd edək ki, yolların sadəcə olaraq ictimai nəqliyyat üçün istifadəyə verilməsi, sürətlə hərəkət edən avtomobillər və yol kənarında olan hündür dəmir və beton dirəklər e, piyadaya başqa bir seçim imkanı buraxmır. Azərbaycanda isə hələ ki bu kimi təcrübə mövcud deyil. Hələ ki biz çalışırıq ki, o sıradan çıxmış həmin qeyd etdiyim ərixətli tipləri bərpa edək. Ona görə də piyadalar çalışmalıdır ki, piyada keçidlərindən istifadəyə üstünlü versinlər. Hələ ki, yaxın vaxslarda gözlənir ki, siz dediyiniz həmin ağaclar əkilsin və yaxud da həmin dəmir barmaqlıqlar arının zolaq üzərində quraşdırılsın. Respublika Baş Dövlət Yol Polisininən isə bildirilir ki, piyada ölümünün qarşısını almaq üçün yollarda beynəlxalq təcrübədən yararlanmağın vaxtı çoxdan çatır. Belə qurğuların olması istənilən halda e, piyadalar üçün nəzərdə tutulmayan yerlərdən onların keçməsini mümkünsüz edəcək və sözsüz ki, piyada onun süməni edilmiş eee deyək keçidlərə e, yaxınlaşmalıdır. Ən azından bu piyadaların vurulması ilə nəticələnən qəzaların qarşısını ala bilər. Aqil Ulxanlı, Namik Həsənli, Vüqarxanlarov ATV xəbər